Oğuzda dəhşətli yol qəzası baş verib, avtomobil ağaca çırpılıb, iki hissəyə bölünüb, sürücü hadisə yerində keçinib. Gecə saatlarında İsmayılı Qara Məryəm Şəki magistral yolu ilə hərəkətdə olan 39 yaşlı Oğuz rayon sakini Samir Qasımovun idarə etdiyi minik avtomobili idarə etmədən çıxaraq yol kənarında olan ağaca çırpılıb. Zərbənin gücündən avtomobil iki hissəyə bölünüb, sürücü hadisə yerində dünyasını dəyişib. Qəzanın dəqiq səbəbləri məlum deyil, faktla bağlı araşdırma aparılır.